Mən bu şeiri Çiçək Xaliqova qələmindən şəhid bacısı Azadə xanıma ərmağan edirəm. Bəxtin qara oldu, taleyin tala. Dərd düşdü könlünə, şəhid bacısı. Ağla qəbri üstə, o nakam qalan. Şəhidin ömrünə, şəhid bacısı. Doyunca görmədin, əzizləmədin. Ürəyində qaldı arzu diləyin. Sanki dərd çəkməyə dünyaya gəldin. Oxşa qardaşını, şəhid bacısı. Soldurdu çöhrəndə gülər üzünü. Leysana qərq etdi gülən gözünü. Unuttun hər kəsi, özün özünü. Bitdin zərrə zərrə, şəhid bacısı. Dedin gəlsin barı, quru nəfəsi. Şəhid xəbəri ilə etdi həvəsin. Bu geniş dünyanı etdi qəfəsin. Zülmətə qərq oldun, şəhid bacısı. Dərdini anlayar, qardaş itirən. Qəlbində dərd əkib, kədər bitirən. Göz yaşı tökməkdən göynəyir sinən. Başını dik saxla, şəhid bacısı. Qardaşın şəhidlik şərbətini içdi. Vətənin uğrunda canından keçdi. O uca məqamı fərəhlə seçdi. Qürurlan, fəxr elə, şəhid bacısı. Qürurlan, fəxr elə, şəhid bacısı. Bir tarih yazdı. Orucov Yunus'tir bu şanlı